Maytag Bravo'su yur, amma lazım gələndə spin eləmir. Modeldir. Bravos XL. Toka salırıq. Test modu qoymaq lazımdır. İstənilən düyməni, lüboy bir düymə. Basıb saxlayırıq. 1, 2, 3. Bıraxırıq. 1, 2, 3. 3 dəfə belə edirik. Test moda düşdü. İndiği moment biz error kodu görəcəyik harda displaydə. F71 control board. Plata problemi. Deməli bizdə bu boşurda F71 error kodu idi. Hansı ki control board göstərirdi, amma əslində olan problem buradadır. Bunun altında plastik bunu dəyişən F71 error kod aradan kaldırılır. Söhbət bu partdan gedir. Dişləri iyilib. Ona görə də bizdə F71 error kod göstərirdi.